Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində Avpak Yaşayış Kompleksindən yaxın belə bir 3 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Gəlin ilk öncə evimizin həyəti ilə tanış edim. Evimizin belə bir həyəti var. Burada yerləşir evimizin sanuzeli. Sağda yerləşir evimizin mətbəxi. Mətbəx burada nəzərdə tutulub. Burası evimizin qonaq otağıdır. Mətbəx studiyadır, nəzərinizə çatdırım. 3 otaqdan ibarətdir. Çox münasib qiymətə satılır. Burada yerləşir evimizin ikinci otağı. Otaqlar hamısı işıqlıdır. Pəncərənin qabağını heç bir maneə kəsmir. Burası evimizin üçüncü otağıdır. Bütün otaqların kombi xətti çəkilib, yeri laminatdır, divarlarına oboy vurulub. Starter qiymət 42 min manatdır. Real müştəriyə endirim olunacaq. Xırdalan hündür və quru ərazisində yerləşir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.